Qanunla mülkiyyət sənədi olan bütün əmlakların sığortası məcburi olsa da, Azərbaycanda nədənsə bu imkandan mülkiyyət sahiblərinin yalnız 10% istifadə edir. Bu sığortadan istifadə etməyən 90% əmlakı istənilən risk qarşısında müdafiəsi edir. Çünki sığortadan başqa heç bir qüvvə əmlak sahiblərini qəzalar zamanı dəyən zərərdən qoruya bilmir. Yəni, insanlar öz əmlaklarını qəzalardan qorumaq üçün müxtəlif vasitələrdən istifadə edə bilərlər. Məsələn, bəzi insanlar öz daşınmaz əmlaklarını qorumaq üçün həyəcan siqnalı cihazları quraşdırır, bəziləri yanğın əleyhinə sistemlər işə salır. Pəncərələrə dəmir barmaqlıqlar da düzəltdirənlər az deyil. Lakin sadalanan mühafizə üsullarının hər birini əldə etmək üçün müəyyən məbləğlərdə maddi vəsait xərclənsə də, bu üsulların heç biri istənilən təsadüf nəticəsində baş verən təhlükə zamanı əmlaka dəyən maddi itkiləri kompensasiya etmir. Sığorta sahəsi üzrə ekspert Pərviz Quliyev Real TV-yə müsahibəsində bildirib ki, dünyanın inkişaf etmiş ölkələrində olduğu kimi Azərbaycanda da sığorta xidməti mülkiyyət sahiblərinin xilaskarı rolunu oynayır və onlara qəzalar zamanı sığorta edilmiş əmlaka görə elə də az olmayan məbləğlər verilir. Hal-hazırda daşınmaz əmlakla bağlı sığorta bazarında məhsullar həm icbari şəkildə mövcuddur, eyni zamanda könüllü əmlak sığortası mövcuddur. Deməli, icbari sığorta bildiyiniz kimi qanuna tənzimlənir, ona görə də bütövlükdə aidiyyəti olan şəxslər, yəni mülkiyyətçilər hər biri icbari sığortanı almalıdır. Sığortanın qiyməti regionlardan asılı olaraq dəyişir. Bakı şəhərində sığorta haqqı 50 manatdır. Gəncə, Naxçıvan, Sumqayıt şəhərlərində bunun qiyməti 40 manatdır, digər regionlarda bunun qiyməti 30 manatdır. Əgər hadisə baş verərsə, Bakı şəhərində ödəniləcək hadisəyə görə zərər 25 min manata qədər ola bilər, Sumqayıt, Gəncə, Naxçıvan şəhərlərində 20 manata qədər ola bilər, digər regionlarda bu 15 min manata qədər nəzərdə tutulubdur. Deməli, burada qanunun nəzərdə tutduğu məhdud bir çərçivə var ki, bundan kənarlaşmaq mümkün deyil. Yox, əgər belə bir sual yalanırsa ki, bizim mənzilimizin, əmlakımızın qiyməti daha bahadır və dəymiş deyən 25 mindən, 20 mindən, 15 mindən artıq olduğu halda bəs necə olsun? Təbii ki, bu halda könüllü sığortanı almaq lazımdır və könüllü sığorta yerdə qalan bütün zərərin hamısını kompensasiya edəcəkdir. Ona görə də hal-hazırda, yəni icbari sığorta ilə bağlı bizim nəzarət mexanizmləri Mərkəz Bank tərəfindən baxılır yenidən və inanıram ki, yaxın vaxtlarda nəzarət mexanizmi gücləndikdən sonra bütün potensial müştərilər bu məhsula cəlb olunacaqdır. Amma hal-hazırda statistika onu deməyə əsas verir ki, mövcud potensialın cəmisi 10% hal-hazırda sığortalıdır və bu da təbii ki, arzu olunan bir rəqəm deyil. Mülki Məcəllənin 180-ci maddəsindən belə aydın olur ki, Azərbaycanda mülkiyyət hüququ olan, yəni öz başına tikilməyən və haqqında sökülmək barədə qərar olmayan bütün əmlakları sığortalamaq mümkündür. İlkin hesablamalara görə ölkədə sığortaya yararlı əmlakın sayı 1 milyon ətrafında dəyişir. Lakin bu əmlakın yalnız 100 minə qədəri icbari qaydada sığortalanıb. Yəni, qanunla məcburiyyət olsa da, insanların böyük əksəriyyəti əmlaklarını sığorta etdirmirlər və onları bu işə məcbur edəcək bir mexanizm yoxdur. Nəzərə almaq lazımdır ki, icbari sığortanın qiyməti əl çatandır və lazımi mexanizm olsa, insanlar rahatlıqla ondan istifadə edə bilərlər. Sadəcə burada bir neçə məqamı qeyd etmək lazımdır ki, bizim vətəndaşlarımız nəyə görə icbari sığortanı bütövlükdə, yəni potensial hamısı faydalanmır. Təbii ki, burada maarifləndirməni birinci yerə qoymaq lazımdır. İnsanların bu barədə daha çox məlumat alması, bu təbliğatın daha geniş vüsət alması çox vacibdir ki, insanlar sığortanı başa düşsün, onun faydasını təbii ki, dərk etsin. Və eyni zamanda, bax bununla yanaşı, o riskin fərqində olmağı insanlara aşılamaq lazımdır. Bu vərdişlər təbii ki, hər birimizdə olmalıdır ki, mən illərlə əgər qəpik-qəpik, manat-manat toplayıb ev alıramsa, əmlak alıramsa, bunu hər hansı bir ani hadisədən itirə bilərəm. Ona görə, bax bu riskin fərqində hər birimizin olmağı ona gətirib çıxara bilər ki, 50 manatı, 40 manatı, 30 manatı verməkdən bir çəkinməyəcək. Yəni, bax, bu çox vacib məsələdir ki, illik xərclər büdcəsində həmin dediyim rəqəmlər öz əksini tapmalıdır. Və eyni zamanda nəzərə almaq lazımdır ki, klassik olaraq, yəni könüllü əmlak sığortası çox geniş yayılmış bir məhsuldur. Bu da Azərbaycanda demək olar ki, çox da ürək açan bir səviyyədə deyil. Nəzərə alsaq ki, böyük bir potensial var. Qeyd etdiyim kimi, təxminən hardasa 1 milyona yaxın əmlak var ki, bunlar qeydiyyatdan keçmiş əmlaklardır. Və bunların da əlbət ki, könüllü sığortası heç olmasa yarısı əgər olmuş olsa, bu da böyük bir sığorta bazarında rəqəmə gətirib çıxara bilər ki, bu 100 milyonlarla bir rəqəm deməkdir. Ona görə də bax bunların baş verməsi üçün mütləq qaydada böyük maarifləndirmə işləri aparılmalıdır, təbliğat işləri aparılmalıdır və bunun nəticəsində biz inkişafı görə bilərik. Pərviz Quliyevin sözlərinə görə əmlakın sığortası zamanı həm könüllü sığorta müqaviləsi, həm də icbari sığorta müqaviləsi müştəriyə geniş çeşiddə təminatlar verir. Həm icbari sığortada, həm könüllü sığortada oxşar təminatlar var.
Ən birinci təminat təbii ki, yanğındandır. Bundan əlavə bütün təbiət hadisələri, o cümlədən su basma, daşqın, sel, bunların nəticəsində baş verə biləcək fəlakətlərdən irəli gələn zərərlər ödəniləcək. Üçüncü şəxslərin vurduğu ziyandan təbii ki, irəli gələn zərərlər ödənilir. Məsələn, elə obyektlər ola bilər ki, onlara uçan obyektlərin, daha doğrusu əmlakə uçan obyektlərin vurduğu ziyan nəticəsində çox böyük ortaya deməli zərərlər çıxır. Bax, bunların ödənilməsi nəzərdə tutulubdur. Ona görə də bax bunları hər birimiz başa düşməliyik və bu təminatları aldığımızda təbii ki, gələcəkdə biz baş verəcək hadisələrdən qorunmuş olarıq. Ekspert deyir ki, hazırda hökumət səviyyəsində Azərbaycanda sığortanın kütləviləşdirilməsi istiqamətində araşdırmalar aparılır və bu zaman icbari sığorta potensialının maksimum istifadəsi məsələsinə böyük diqqət yetiriləcək. Hal-hazırda bundan bağlı belə bir ciddi cəzalar nəzərdə tutulmayıbdır. Amma yaxın gələcəkdə təbii ki, bunun maksimum potensialdan istifadə edərək bütün mülkiyyətçilərin alması üçün, daha geniş müsait alması üçün müəyyən nəzarət mexanizmlərinin yaradılması nəzərdə tutulubdur və hesab edirəm ki, artıq Mərkəz Bank bunun üzərində ciddi işlər aparmaqdadır. Əgər biz inkişaf etmiş sığorta bazarlarından danışsaq, təbii ki, ümumiyyətlə bütövlükdə könüllü sığortaların hər birinin tanınması üçün o inkişaf etmiş bazarlarda ilk olaraq icbari sığortanın çox güclü şəkildə təbliğ ediblər və o icbari sığorta vasitəsilə könüllü sığorta tanıb. Ona görə də əlbət ki, biz inkişaf etmiş ölkələrin praktikasına baxdıqda orada insanlar daha məsuliyyətlidir, daha qanunpərəstdir və əgər icbarini qanun tələb edirsə, əlbət ki, bundan heç kim yayınmır. Bundan əlavə olaraq da əlbət ki, bu cəmiyyətdə olan bir vərdişlərə bağlıdır. Yəni insanlar öz əmlakını, onun öhdəliyində olan məsuliyyəti dərindən dərk edirsə və hesab edir ki, o büdcəni illik olaraq mütləq qaydada sığortaya ayırmaq lazımdır. Çünki başa düşür ki, gələcəkdə hadisə olduğunda o maliyyənin, o dəymiş ziyanın qarşısında dayana bilməz və bu demək olar ki, dövrü olaraq artıq bir vərdişə keçirilibdir. Necə ki, insanlar illik fərqli işlərə öz büdcəsini planlayır. O cümlədən də sığorta ilə bağlı onların artıq planlaşmış bir büdcəsi var. Ölkədə sığorta mədəniyyətinin güclənməsi vətəndaşların öz əmlakına etibarını gücləndirər və insanlarda sabaha inam hissini artırar. Sabaha inam hissi isə bütün iqtisadi uğurların təməlində dayanan amillərdəndir.